Polis əməkdaşına xəsarət yetirərək məsuliyyətdən yayınmaq istəyən sürücü saxlanılıb. Unikal.org xəbər verir ki, bu barədə Bakı Şəhər Dövlət Yol Polis İdarəsindən təbliğat üzrə inspektor, polis leytinantı Rüstəm Əhmədli məlumat verib. Onun sözlərinə görə, Opel Astra markalı 99NT712 dövlət qeydiyyat nişanlı avtomobilin sürücüsü Mingəçevir şəhərində anadan olmuş Məmmədov Şirxan Alikoğlu aşkarlanaraq saxlanılıb. Saxlanılan zaman sürücünün psixotrop maddələrin təsiri altında nəqliyyat vasitəsini idarə etdiyi aşkarlanıb. Sürücünün verdiği izahat ve toplanmış senetler Nesimi Rayon Mahkemesine təqdim edilir. Mahkemede hakim tarafından sürücü Məmmədov Şirxan Alikoğlu 2 ay inzibati həbs ve 1 yıl sürücülük hüququndan məhrum edilir.